Halihazırda ölkə ərazisində qarlı və küləkli hava şəraiti hökm sürür. Rayonlarla bərabər Bakıda da bəzi ərazilərdə qar yerə oturub. Bəs görəsən qeyri-sabit hava şəraiti nə vaxta qədər davam edəcək? Milli Hidrometeorologiya Xidmətindən Doğru Xəbər Azərbaycan kanalına daxil olan məlumata görə qarlı və küləkli hava günün ikinci yarısına qədər davam edəcək. Günün ikinci yarısından hava nisbətən mülayimləşəcək. Rayonlarda, eləcə də Naxçıvan Muxtar Respublikasında da yağıntı axşama doğru kəsiləcək. Havanın temperaturu yenidən yüksələcək. Biz isə istənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.